Uşaqlıq boynu xərçəngini provokasiya edən əsas faktorlara erkən cinsi həyatın başlaması, bura 16 yaşdan yəni kiçik xanımların erkən cinsi həyata başlaması aid edilir. Bundan başqa erkən hamiləliklər və erkən doğuşlar, abortların sayının çox olması, hormonal kontraseptivlərin uzun müddət qəbul olunması, uşaqlıq yolunun uzun müddət davam edən infeksiyon xəstəlikləri, həmçinin immun sisteminin zəifləməsi və cinsi partnerlərin çoxluğu aiddir. Yəni, bütün bu sadaladıqlarım uşaqlıq boynu xərçəngini provokasiya edən əsas faktorlardır.